Azərbaycan Dövlət İqtisad Universitetinin beynəlxalq əlaqələr sahəsində universitet idarəçiliyinin inkişaf etdirilməsi və təkmilləşdirilməsi adlı Tempus layihəsi haqqında həm söhbətimiz koordinator Şahin Bayramov olacaq. Söhbət zamanı öyrəndik ki, Avropa İttifaqının qonşuları hesab olunan ölkələri əhatə edən Tempus proqramının əsas hədəfi ali təhsil sahəsində Avropa İttifaqının aparıcı ölkələrinin müsbət təcrübəsinin tərəfdaş ölkələrə gətirilməsi və həmin ölkələrin ali təhsil müəssisələrinin inkişaf etdirilməsidir. Dünya ali təhsil sistemində gedən prosesləri, ümumi trendləri nəzərə alaraq Azərbaycan Dövlət İqtisad Universiteti də beynəlxalq layihələrdə iştirak, beynəlxalq konsorsiyumlarda iştirakın üstünlüklərindən faydalanmaq məsələsinə ciddi fikir verir. Bu yöndə, bu istiqamətdə ən mühüm imkanlardan biri Avropa Komissiyasının Tempus layihələri tərəfindən irəli sürülür. Bu səbəbdən də bizim İqtisad Universiteti ötən il Tempus proqramına müraciət etmiş və sevindirici haldır ki, koordinator qismində universitetimiz bu layihənin qalibi olmuşdur. Bu vaxta qədər Azərbaycan universitetləri arasında 3 universitet bu Tempus layihəsinin qalibi olmuşdu. Bizim universitetin bu Tempus proqramında qalib olmasının digər universitetlərin qalibiyyətindən bir fərqli cəhət ondan ibarətdir ki, Azərbaycan Dövlət İqtisad Universiteti heç bir Tempus layihəsində tərəfdaş qismində təcrübəyə malik olmadan ilk dəfə olaraq koordinator qismində qalib olmuşdur. Qalib olduğumuz layihənin mövzusu beynəlxalq əlaqələr sahəsində universitet idarəçiliyinin inkişaf etdirilməsi və təkmilləşdirilməsidir. Yəni, layihənin konkret məqsədi ondan ibarətdir ki, tərəfdaş universitetlərdə beynəlxalq əlaqələr sahəsinin inkişaf etdirilməsi, beynəlxalq əlaqələr şöbələrinin mexanizminin daha çevik olmasına yardım göstərmək, universitetlərdə beynəlxalq təhsil mühitinin yaradılmasına yardım göstərmək, universitetlərin beynəlxalq təhsil mühitinin Avropa təhsil məkanının daha aparıcı üzvlərindən birinə çevirmək, Azərbaycan universitetlərinin dünya universitetlərinin reyting siyahlarına daxil olmasına yardım göstərməkdən ibarətdir. Sadaladığım istiqamətlər üzrə 3 illik layihə ərzində bütün tərəfdaş universitetlərə yardım göstərilməsi, texniki dəstək göstərilməsi nəzərdə tutulmuşdur. Beynəlxalq əlaqələr sahəsində universitet idarəçiliyinin inkişaf etdirilməsi və təkmilləşdirilməsi adlı layihədə Azərbaycan Dövlət İqtisad Universitetinin Avropa tərəfdaşları bu universitetlərdir. Birləşmiş Krallığın Warwick Universiteti, İspaniyanın Malaga Universiteti və Santiago Compostela Universiteti, İtaliyanın Bologna Universiteti. Bu il Tempus layihəsinin sonuncu ili olmuşdur. O səbəbdən də Avropa ölkələri üzrə 1000-dən artıq Tempus layihəsi təqdim olunmuşdur Avropa Komissiyasına və Avropa Komissiyasının yekun qərarına əsasən 171 layihə qalib seçilmişdir. Yəni bu 171 layihənin içərisində bizim universitetin koordinator olduğu layihənin də olması və belə bir beynəlxalq əhəmiyyətli layihənin başında məhz Azərbaycan Universitetinin dayanması bizim üçün bizi daha həvəsləndirir, layihəni daha uğurla icra etmək üçün bizi stimullaşdırır və ümid edirik ki, bu layihədə toplayacağımız təcrübə, bu layihənin universitetimizin beynəlxalq əlaqələr sahəsinin inkişafına verəcəyi töhfə gələcək layihələrdə, xüsusilə də yenicə fəaliyyətə başlanmış Avropa Komissiyasının Erasmus Plus layihəsində universitetimizin daha uğurla iştirak etməsinə yardım göstərmiş olacaq. Layihədə Azərbaycan Dövlət İqtisad Universiteti ilə yanaşı Azərbaycanın başqa 4 dövlət universiteti iştirak edir. Bunlar Bakı Dövlət Universiteti, Sumqayıt Dövlət Universiteti, Gəncə Dövlət Universiteti və Naxçıvan Dövlət Universitetidir. Gördüyünüz kimi seçimimizə uyğun olaraq mümkün qədər çalışmışıq ki, Azərbaycanın regionlarda yerləşən universitetləri də bu layihədə iştirak edib ondan faydalana bilsinlər.